Salam dostlar, bugünlərim höğün feili və onun prefikslərlə işlənməsindən danışırıq. Yəni, bu nə deməkdir? Biz bugün fir höğün, çu höğün, ab höğün, an höğün bu kimi feillərə baxacaq görək. Hamısı bir-birinə oxşasa da hansı mənaları daşımış olur. İlk feilimiz yenə də sözün kökü formasında olan höğün feilidir. Höğün feilinin iki mənası var, eşitmək və dinləmək mənasında. Məsələn, musiqi dinləmək, mahnı dinləmək, və yaxud səni eşitdirəm, bir səs eşitdirəm. Bu tipli anlamlarda məhz höğün feili işlədilir. Yəni, alman dilində cümlə daxilində baxaq görək, bu zaman necə olmuş olur. Məsələn, bir misal. Ich höre ein Geräusch. Yəni, bir səs eşitdirəm. Kənardan bir səs gəlir və siz onu eşitdirsiniz. Bu zaman deyirsiniz ki, ich höre ein Geräusch. Və yaxud eşitdim ki, sən xəstə idin. Ich habe gehört, dass du krank warst. Ich habe gehört, dass du krank warst. Burada yəni eşitdim ki, sən xəstə idin anlamında demək olar. Bundan başqa deyək ki, kimləsə danışırsınız, onu yaxşı eşidə bilmirsiniz. Ich kann dich nicht gut hören. Ich kann dich nicht gut hören. Mən səni yaxşı eşidə bilmirəm anlamında bu feili işlətmiş olduq. Burada eşitmək anlamında olur. Bir də var dinləmək. Bu isə musiqi dinləmək anlamında ola bilər. Məsələn, ich mag Musik hören. Musiqi dinləməyi xoşlayıram anlamında olmuş oldu. Gördüyünüz kimi hören feilinin dinləmək və eşitmək iki anlamı olmuş olur. İkinci feilimiz isə dostlar abhören feilidir. Abhören feili isə tibb sahəsində işlədilən bir feildir. Yəni həkim fenendoskopla sizin tutaq ki ağciyərlərinizə və yaxud ürəyinizə qulaq asırsa, ürək ritminə qulaq asırsa, bu zaman bu feili işlədə bilər. Məsələn, ich höre deine Lunge ab. Ich höre deine Lunge ab. Yəni, müayinə edən zaman belə qoyub baxır, hansı ki. Həmin bu anlamda işlədilir. Bir də bu feilin gizli dinləmək mənası var. Məsələn, ein telefon, abhören, ein Gespräch, abhören, yəni bir telefonu gizli dinləmək və yaxud bir söhbəti gizli dinləmək anlamında işlədilə bilər. Məsələn, ich hab dein Gespräch nicht abgehört, yəni sənin söhbətini gizli dinləmədim anlamında işlətmək olar. Ich habe dein Gespräch nicht abgehört deyən zaman sənin söhbətini gizli dinləmədim anlamında biz bunu işlədə bilərik. Üçüncü feilimiz isə dostlar, bir-birinə oxşayan iki feil, angehören və gehören feillərdir. Bu feillərin fərqi nədədir? Angehören bir şeyin üzvü, bir şeyin hissəsi olmaq, məsələn, bir cəmiyyətin bir hissəsi olmaq, bir klubun bir üzvü olmaq anlamında. Gehören feili isə aid olmaq anlamında işlədilir. Cümlə daxilində baxsaq, məsələn, ich gehöre dieser Generation an. Yəni, mən bu nəslə, bu generasiyona aidəm anlamında işlədilir. Və yaxud ich gehöre diesem Verein an. Mən bu kluba aidəm. Yəni, bunun bir parçasısız, bir üzvüsüz anlamında işlədilir. Gehören feili isə bir əşyanın sahibi, bir şeyin sahibliyi mənasında işlədilir. Məsələn, dieses Buch gehört mir. Dieses Buch gehört mir. Yəni, bu kitab mənə aiddir anlamında işlədilir. Burada kitab sizin bir hissəniz yox, sadəcə sizin sahib olduğunuz əşya anlamında işlədilir. Yəni, angehören feilində gördünüz ki, məsələn, bir klubun, bir nəslin üzvü kimi olmaq anlamında işlədilir. Amma burada hər hansı bir şeyin sizə aid olmasından söhbət getdi. Dieses Buch gehört mir. Məsələn, dieses Auto gehört mir. Yəni, bu maşın mənə aiddir, bu kitab mənə aiddir və yaxud o sənə aiddir, bu əşya sənindir tipli ifadələrdə məhz bunu işlədə bilərik. Bir digər feilimiz isə dostlar, anhören feilidir. Anhören feili, hören feili ilə çox qarşıdırıla biləcək bir feildir. Anhören feilinin bir işlənmə məqamı bu şəkildə olur. Yəni, kimsə sizlə danışır, bir məsləhət verir, deyirsən, hə, bu yaxşı səslənir. Bu, yaxşı fikirdir. Yəni, dediyim bir şey yaxşı səslənir. Bu zaman bu ifadəni anhören feilinə işlətmək olar. O isə tam qəlib şəkildə bu cür işlənir.
Es hört sich gut an. Bu yaxşı səslənir. Es hört sich gut an. Bu yaxşı səslənir. Və hörünlə an hörünün çaşdıra biləcəyimiz məqam hansıdır? Deyirik ki, tutaq ki, sənin mahnına qulaq asıram. Bu zaman belə də deyə bilərik. Ich höre dein Lied. Ich höre dein Lied. Yəni, sənin mahnına qulaq asıram. Bir də var ki, ich höre mir dein Lied an. Ich höre mir dein Lied an. An hörünlə işlədən zaman zih qaydış feyli şəklində işlədilir. Bu zaman burada zihi də şəxslərə görə dəyişməlisiniz. Buna görə ich və iki formada deyə bilərsiniz. Hören feyli ilə deyirsinizsə ich höre dein Lied, yəni sənin mahnına qulaq asıram və yaxud ich höre mia dein Lied an. Burada mia'nı deməsəniz artıq cümlə səhv olmuş olur. Hören feyli ilə deyən zaman mia deməyə ehtiyacı yoxdur. Amma an hören ilə deyən zaman mia'nı işlətməlisiniz ki, ifadə düzgün alınsın. Bu isə an hören plus sich, yəni qaydış feyli şəklində işlənməsidir. Bu isə A1 mövzusu deyil və yaxud A1-də keçirdik bunu. Ona görə an hören üstəgəl sich işlədilən zaman şəxslərə görə dəyişmiş olur. Zihi isə dativə görə şəxslərə dəyişirsiniz. Dediyim kimi, ich höre dein Lied, sənin mahnına qulaq asıram və yaxud ich höre mir dein Lied an. Bu şəkildə iki feil işlənmiş olur. Bir digər feilimiz isə aufhören-dür. Aufhören feili isə tərk etmək anlamında, bir şeyi qurtarmaq anlamında işlədilir. Məsələn, deyə bilərsiniz ki, sən sigareti tərk etməlisən. Du musst mit dem Rauchen aufhören. Du musst mit dem Rauchen aufhören. Yəni, sən sigareti tərk etməlisən. Bu şəkildə məhz aufhören-ı işlətmək olar. Bir digər feilimiz isə dostlar, durchhören feilidir. Durchhören feili isə dostlar, arasından eşitmək mənasındadır. Yəni, təsəvvürün ki, qonşu otaqda kimsə danışır və bu zaman siz onu eşidirsiniz. Bu eşitmə anlamı durchhören-dir. Yəni, siz hər şeyi aradan eşidə bilərsiniz. Məsələn, man kann alles durchhören. Yəni, hər şeyi aradan eşitmək olur. Deyə bilərsiniz ki, sən nə deyirdin? Tutaq ki, mən hər şeyi aradan eşidə bilirdim. Bir digər feilimiz isə dostlar, überhören feilidir. Überhören feili isə eşitməməzliyə vurmaq. Özünüzü bilərəkdən eşitməməzliyə vurmaq. Yəni, bir şey eşitirsiniz, sadəcə istəmirsiniz ki, kiminsə reaksiya verəsiniz və yaxud güya ki, eşitmədiniz anlamında bir şey demək istəyirsiniz. Bu zaman isə məsələn, ich möchte nicht deine Aufforderung überhören. Məsələn, sənin tələbini eşitməməzliyə vurmaq istəməzdim anlamında deyə bilərsiniz. Überhören, yəni eşitməməzliyə vurmaq anlamında işlədilir. Bir digər feilimiz isə dostlar, verhören feilidir. Verhören feili isə səhv eşitmək anlamındadır. Məsələn, ich habe mich verhört, yəni səhv eşitdim. Bu cümlə şəklində digər anlamı isə bunun polisin kimsə dinləyərək istintaq etməsidir. Məsələn, die Polizei verhört mich. Yəni, polis sizi dinlər, yəni istintaq edir. Məsələn, polis məni istintaq edir. Die Polizei verhört mich. Verhören feili səhv eşitmək və istintaq etmək anlamlarında işlədilir. Və digər feilimiz isə dostlar, zu hören feilidir. Alman dilində çaşdıra biləcəyiniz 3 feili var. Əsasən, hören ilə bağlı çaşdıra biləcəyiniz 3 feili var. Hören, an hören və zu hören. Zu hören isə bu şəkildə işlədilir. Ich höre dir zu. Bu nə deməkdir? Yəni, sənə qulaq asıram, sənə qulaq vermişəm. Bu isə, burada fikir verdinizsə, 3 cümlə bir-birindən fərqlənir. Məsələn, ich höre, deyək ki, sənin mahnına qulaq asırım. Yenə də eyni misal üzərindən baxaq. Ich höre dein Lied, sənin mahnına qulaq asırım, məsələn. Ich höre mir dein Lied an, gördüyünüz kimi burada, ich höre mir dein Lied an. Deyək ki, zu hören işlədən zaman isə artıq. Ich höre dir zu və yaxud ich höre deinem Lied zu. Burada isə artıq
feillərin və yaxud ondan sonra gələn isimlərin hallara görə dəyişməsi baş verdi. Bu A1 səviyyəsi üçün ağırdır, yəni bunu başa düşmək çətindir. Amma alman dilində dativ və akkuzativi öyrənəndən sonra bunu başa düşmək olar ki, bu nə demək? Amma əgər heç başa düşmürsünüzsə, üç cümlənin düzgün işlənməsini yazıb, necə, hansı formada düzdürsə onu işlətmək olar. Ümumiyyətlə, hören, anhören və zuhören üçü də eyni mənada işlənə bilər, amma dediyim kimi, hallanma orada fərqlidir. Məsələn, ich höre dich deyirsiniz, ich höre dich, yəni sənə qulaq asıram. Zuhören feili ilə deyən zaman isə ich höre dir zu demək lazımdır. Ich höre dich, sənə qulaq asıram, ich höre dir zu. Bu şəkildə mən sənə qulaq asıram iki şəkildə demək mümkündür. Alman dili yəni biraz belə xüsusiyyətləri var, amma müəyyən elə bil ki, bir danışıq bu şəkildə qəlibləri öyrəndikdən sonra isə artıq siz də gündəlik həyatda tətbiq edə bilərsiniz. Bəli dostlar, ümidvaram, hören feili haqqında da bir şeylər deyə bildim və sizə müəyyən qədər kömək olmuş oldu. Bugünlük bu qədər dostlar. Sağ olun, sağlıqla qalın.